Xəbər verdiyimiz kimi, Lotuqli ləqəbli kriminal avtoritet Nadir Səlifov Türkiyənin Antalya şəhərində öz yaxın adamı Xan ləqəbli kriminal Ünsür tərəfindən qətlə yetirilib. Müsafat.com xəbər verir ki, onlar birlikdə yemək yiyərkən Xan Qulinin baş nahiyəsinə 4 güllə vurub və onu öldürüb. Daha sonra isə qaçıb. Bundan sonra Türk polisi qatili Antalya Dənizli yolunda həbs edib.